Берите правильный вариант ответа, верный или неверный согласно тексту. Artık bildiğimiz kimi bu metninde birinci sualı her bir varianta düzdür veya səhvdir cevabını vermeliyiz. Путь корабли от Атлантики до земель англичан проходит мимо опаснейших скал. Gəmilərin yolu Atlantikadan ve İngilizlerin torpağına kadar çok tehlikeli bir qaların arasından keçir. Bu cümle var metinde. Elə ilk cümleden baxırsız metine. Kisriz samıq apasını skal vakrup po beriyeje. Skalı edistoğun. Gördüğünüz kimi burada bu cümle öz əksini tapır. Торговец по имени Генри приобрел 5 кораблей, 2 из которых затонули на скалах Эдистоун. Генри adında olan bir ticaretçi 5 gəmi alır, onlardan ikisi Edistone qalasında deməli qəzaya uğrar, məhv olur ve yine həmin o abzasda, birinci abzasda burada o haqda var. Deyir ki, ikinci abzasda yazılıb ki, Genri Uensli bıl tarqovcu, ticaretçi olubdu, kupil 5 karabliyi, 5 gəmi alıbdı ve v Ticini Niskaliyet bir neçə il ərzində 2 dənə gəmi həmin Edistone qalarında qəzaya uğramışlar. Ona göre de bu cümlədə mətnində olduğu için biz bunu da yerini götürürük. Üçüncü de bu siyamraşiniye Genri правительство приняло решение построить маяк, чтобы предотвратить дальнейшее крушение. Генри, демали мәтіннен біз көтердіңіз мәліматы әсасен, білірік ки Генри хакимиете мүрәжет едіркен бір маяк тіксінлер ве он ордан имтинан гелмиштир. Ancak ve imтинан геленнен сонра Генри özü тікмиштир о маякы. Ancak burada yazılıb ki, dövlət razılaşır. Ve karar verir ki, yani bu mayakı tiksin. Bu düz olmadığı için biz burada B неверно вариантını götürecek. Dördüncü ise несмотря на военные действия между Францией и Англией, Уинсли удалось построить маяк. Bakmayarak ki Fransa ve İngiltere arasında hərbi vəziyyət var idi. Уинсли yeniden mayakı dikebildi. Belə bir cümlə var. Dördüncü abzasına baxırsınız. Однако Англия и Франция были в состоянии войны. Ve demeli burada devam et gösterilir ki o mayak hiç neye bakmayarak mayakı dikebilir.